Sertlikten derinliğe. Haberden terbile. İnsanlığın cemiyete. Vaktan tarihe. Ayrılan bakış bucağları burada birleşecek. Hər vaxtınız xeyir, əziz tamaşaçılar. Hər həftə yenidə ölkə gündəminin, o cümlədən dünya gündəminin əsas mövzuları ilə sizin qarşınıza çıxır. Beləliklə, bu həftə bizim baxış bucağımıza düşən mövzular və hadisələr bunlardır. 2015-ci ilin tarixi hadisəsi ilk Avropa oyunlarına 40 gün qaldı. Azərbaycan İdman Bayramına necə hazırlaşır? Prezident İlham Əliyev Rusiyanın dövlət kanalına müsahibəsində bu idman yarışı ilə bağlı hansı vacib mesajları verdi? Azərbaycan oyunlar yaxınlaşdıqca bu hadisənin nüfuzdan salma cəhdlərinin daha aydın şahidi olur. Bu bizdə yalnız təəccüb və heyrət doğurur. İdman yarışında böyük təcrübə qazanacaq könüllülərimiz. Onlar necə hazırlanır? Pozitiv, enerji, gülər yüz, yardımsevər olmalarını biz burada aşılayırıq. Avropa oyunlarının keçirilməsinə gənclər necə dəstək göstərəcək? Ölkəmizə xidmət göstəririk, köməkliyə eləyirik. Qurur hissi duyuram yəni bundan. Düşünürəm ki, bu bizim xeyrimiz olacaq. Bu oyunlar onların gələcəyi üçün hansı vacib rol oynayacaq? Burada aldığı sertifikat, beynəlxalq sertifikat olacaq. Nəinki Azərbaycanda, özümüzdən dünyanın bir sıra ölkələrində tanıdım. Mən ilk Avropa oyunlarının könüllüsü olmuşam. Məncə bu çox böyük şərəf hissi verir hər bir Azərbaycan vətəndaşına. Anti-Azərbaycan kampaniyasının arxasında dayanan erməni lobbisi və onun əsas havadarı John Kerry erməniləri niyə dəstəkləyir? Proseslər son nəticədə rəsmi Vaşinqtonun arzulamadığı ssenarilərə inkişaf eləyə bilər. Beynəlxalq təşkilatların nümayəndəliklərinə və digər qurumlara göndərilməlidir və onlar səhv yolda çəkindirilməyə çalışılmalıdır. İnanılmaz polis zorakılığı və öldürülən qara dərililər. Ferguson'dan sonra bu dəfə Baltimore. Həbs olunan 620-dən çox insan və acı həqiqəti ilə barışmalı olan Amerika. Və nəhayət maraqlı və qeyri-adi hobbilər. Heç kimin də hobbisinə bənzəmir. Məhz həmin insanlardan və onların hobbilərindən danışacağım. Ola bilsin ki, atamdan qalan bir həvəsdir. Artıq hobbidən daha çox yaşayış tərzinə dönür. Bu hobbilərin sahibləri bizdən nə ilə fərqlənir? Bu insanların beynində odur ki, var olanlardan ayrılmaq onlara acı gəlir. Beləliklə başlayaq verilişimizə. Bugün Prezident İlham Əliyev Pakistan İslam Respublikasının maliyyə, gəlir, iqtisadi məsələlər, statistika, özəlləşdirmə naziri Məhəmməd İsaq Dari qəbul edib. Naziri Məhəmməd İsaq Dar Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində ölkəsinin Azərbaycanın ədalətli mövqeyini daim dəstəklədiyini və bu dəstəyin gələcəkdə də davam etdiriləcəyinə əminliyini bildirib. Ölkələrimizin beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlığının yüksək səviyyədə olduğunu deyən Prezident İlham Əliyev isə Xocalı soyqırımı ilə bağlı Pakistan parlamentində qəbul edilən qətnaməyə görə öz təşəkkürünü bildirib. Azərbaycan Prezidenti bugün həmçinin Dünya Bankının Avropa və Mərkəzi Asiya üzrə vitse-prezidenti xanım Laura Takın başçılıq etdiyi nümayəndə heyəti ilə qəbul edib. Görüşdə Asiya İnkişaf Bankının Rəhbərlər Şurasının növbəti toplantısının Bakıda keçirilməsinin əhəmiyyəti vurğulanıb. Tədbirin təşkilatı işlərinin yüksək səviyyədə aparıldığı qeyd olunub. Söhbət zamanı Azərbaycan ilə Dünya Bankı arasında əməkdaşlığın perspektivləri ilə bağlı məsələlər ətrafında geniş fikir mübadiləsi aparılıb. Həftənin əvvəli isə Azərbaycan 3-cü Qlobal Bakı Forumunun yüksək statuslu və kifayət qədər tanınan siyasətçi və ictimai xadimlərini qəbul edirdi. Bu tədbirin əsas əhəmiyyəti odur ki, Azərbaycan Avropa və Asiya arasında təbii coğrafi, eyni zamanda Avropa ilə müsəlman dünyası arasında mədəni və siyasi körpü rolunu oynayır. Bizim cəmiyyətdə multikulturalizm ənənələri dərin köklərə malikdir. Siyasi quruluşdan asılı olmayaraq Azərbaycanda müxtəlif millətlərin, dinlərin, etnik azlıqların nümayəndələri hər zaman sülh və ləyaqət şəraitində yaşayırlar və indi də yaşayırlar. Müstəqil olandan sonra Azərbaycan bu səbəbdən dünya dini dözümlüyün əsas mərkəzlərindən
birinə çevrilmişdir. Hər il Bakıda keçirilən bu forumda da əsasən sülh şəraitində birgə yaşayış, etimadın artırılması və dünyada müxtəlif dövlətlər arasında mövcud olan gərginliyin azaldılması məsələləri müzakirə edilir. Bugün Azərbaycan islahatları həyata keçirir. Biz azad cəmiyyətik ki və bütün azadlıqlar təmin edilir. Media azadlığı var, hər hansı bir senzura yoxdur. Toplaşmaq azadlığı, ifadə etmək azadlığı, dini azadlıqlar mövcuddur. Siyasi dəyişikliklər davam edir və biz yenə də öz işimizi fəal şəkildə davam etdiririk ki, bizim hüquqi sistemimiz daha da təkmilləşsin. Çünki ədliyyə, ədalət həm ailədə, həm cəmiyyətdə bizim normal inkişafımızın və hər hansı bir cəmiyyətin sabitliyinin ən vacib elementlərindən biridir. Forum iştirakçıları qarşısına çıxış edən Prezident İlham Əliyev bəyan etdi ki, Azərbaycan özünün dünya xəritəsindəki yerini müəyyən edə bilib. Bizim ölkəmiz həm Avropa Şurasının, həm də İslam Əməkdaşlıq Təşkilatının üzvüdür. Azərbaycan dünyada çox az sayda dövlətlərdən biridir ki, hər iki təsisatın üzvüdür. BMT-nin Təhlükəsizlik Şurasına seçildiyimiz zaman, bu da dünyanın ən ali beynəlxalq təşkilatıdır, biz bəyan etdik ki, biz ədaləti və beynəlxalq hüququ qoruyacaq, müdafiə edəcək, əfsuslar olsun ki, o ölkələr ki, hansılar ki, kobud şəkildə beynəlxalq prinsip və normaları pozursa, onlar demək olar ki, 2-ci Dünya Müharibəsindən sonra beynəlxalq münasibətlər sistemini alt üst edir və biz bu məsələ haqqında açıq şəkildə danışmalıyıq. Azərbaycanın mövqeyi budur ki, forumun tanımış iştirakçıları imkanlarından, intellektual potensial və beynəlxalq nüfuzlarından istifadə etməyə çalışmalıdırlar ki, bugün mövcud olan beynəlxalq münasibətlər sistemini gücləndirsinlər. Və beləliklə, dünyanın söz sahibi dövlətləri beynəlxalq hüquqa və beynəlxalq təşkilatlarının qətnamələrinə hörmətlə yanaşsınlar. Belə olmadığı halda, həmin bəzi hallarda qətnamələr dərhal icra olunur. Mən burada BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrini nəzərdə tuturam. Amma bəziləri isə, bəzi qətnamələrin icrası illər çəkir. Yəni, bu deməkdir ki, bu və ya digər dairələr, onların öz siyasi maraqları və prioritetləri var və bu da insanlarda məyusluq yaradır. Prezident İlham Əliyev deyib ki, Azərbaycanın tarixi və beynəlxalq səviyyədə tanınmış ərazilərinin Ermənistan tərəfindən işğalı uzun illərdir ki, davam edir. Baxmayaraq, BMT Təhlükəsizlik Şurası 4 qətnamə qəbul edib ki, onlar Ermənistan qoşunlarının Azərbaycan ərazisindən dərhal və qeyd-şərtsiz çıxarılmasını tələb edir. Dağlıq Qarabağ Azərbaycanın tarixi hissəsidir, Azərbaycanın tərkib hissəsidir və dünyanın heç bir ölkəsi qeyri-qanuni Dağlıq Qarabağ rejimini müstəqil qurum kimi tanımayıb. Əgər Dağlıq Qarabağ münaqişəsi həll olunsaydı, bəlkə də bugün biz digər yeni münaqişələri görməzdik. Bu da danılmaz bir faktor ki, Qarabağ problemi bizim ölkəmiz üçün ən böyük problem, inkişafımız üçün ən böyük maniyədir. Lakin buna baxmayaraq, Prezidentin qənaətinə görə Azərbaycanın inkişafı çox uğurlu olub və son 10 il ərzində ölkə iqtisadiyyatı 3 dəfədən çox artıb. Nitqinin sonunda Azərbaycan Prezidenti təhsil məsələsinə də diqqət çəkdi və bildirdi ki, bu sahə indi Azərbaycan üçün bir nömrəli prioritetdir. Təhsil sahəsi gələcəyimizdir, bu müasirləşmədir və mən çox şadam ki, demək olar ki, Azərbaycanda savadlılığın səviyyəsi demək olar ki, 100%-dir. Hər il 40 milyon avro bizim hökumətimiz sərf edir ki, bizim gənclərimiz xarici, aparıcı xarici universitetlərə təhsil alsınlar və bu radikallaşdırmadan gənclərin qorunması deməkdir. 2015-ci ilin tarixi hadisəsi ilk Avropa oyunlarına 40 gün qaldı. Azərbaycan İdman Bayramına necə hazırlaşır? Prezident İlham Əliyev Rusiyanın dövlət kanalına müsahibəsində bu idman yarışı ilə bağlı hansı vacib mesajları verdi? Azərbaycan oyunlar yaxınlaşdıqca bu hadisənin nüfuzdan salma cəhdlərinin daha aydın şahidi olur. Bu bizdə yalnız təəccüb və heyrət doğurur. İdman yarışında böyük təcrübə qazanacaq könüllülərimiz. Onlar necə hazırlanır? Pozitiv, enerji, güləriz, yardımsevər olmalarını biz burada aşılayırıq. Avropa oyunlarının keçirilməsinə gənclər necə dəstək göstərəcək? Ölkəmizə xidmət göstəririk, köməkliyə eləyirik. Qürur hissi duyuram yəni bundan. Düşünürəm ki, bu bizim xeyrimiz olacaq. Bu oyunlar onların gələcəyi üçün hansı vacib rol oynayacaq? Burada aldığı sertifikat beynəlxalq sertifikat olacaq. Nəinki Azərbaycanda, özündən
dünyanın bir sıra ülkelerinde tanıdık. Mən ilk Avropa oyunlarının könüllüsü olmuşam. Məncə bu çok büyük şərəf hissi verir hər bir Azərbaycan vətəndaşına. Anti-Azərbaycan kampaniyasının arxasında dayanan erməni lobbisi və onun əsas havadarı John Kerry ermənləri niyə dəstəkləyir? Proseslər son nəticədə rəsmi Vaşinqtonun arzulamadığı ssenarilərə inkişaf eləyə bilər. Beynəlxalq təşkilatların nümayəndəliklərinə və digər qurumlara göndərilməlidir və onlar səhv yolda çəkindirilməyə çalışılmalıdır. İnanılmaz polis zorakılığı və öldürülən qara dərililər. Ferguson'dan sonra bu dəfə Baltimore. Həbs olunan 620'dən çox insan və acı həqiqəti ilə barışmalı olan Amerika. Və nəhayət maraqlı və qeyri-adi hobbilər. Heç kimin də hobbisinə bənzəmir. Məhz həmin insanlardan və onların hobbilərindən danışacağım. Ola bilsin ki, atamdan qalan bir həvəsdir. Artıq hobbidən daha çox yaşayış tərzinə dönüb. Bu hobbilərin sahibləri bizdən nə ilə fərqlənir? Bu insanların beynində odur ki, var olanlardan ayrılmaq onlara acı gəlir. Sözsüz Bakı 2015 ilk Avropa oyunlarını yaxın həftələrimizin əsas xəbər başlığı olacağı bir tarixi hadisə statusundadır. Bu oyunların başlanmasına təxminən 40 gün qalıb və ötən həftə məhz bazar günü Bakının Suraxanı qəsəbəsindəki Atəşşah məbədində yandırılan məişət tam sürətlə tanınmış idmançılarımızın müşahidi ilə Azərbaycanın bütün regionlarından keçirilir. Bu həftə Naxçıvan, Lənkəran, Astara, Leyrik və Masallı rayonunun sakinləri əyani şəkildə Avropa oyunlarının məşəlini görə bildilər. Beləliklə, bütün rayonlarımızı keçərək Avropa oyunlarının açılış mərasimindən bir gün əvvəl, yəni iyunun 11-də məşəl Bakıya gətiriləcək. Avropa oyunlarının məşəli iyunun 12-də Bakı Olimpiya stadionunda təşkil olunacaq açılış mərasimində alovlandırılacaq. Ölkə başçısı İlham Əliyev bu həftə Rusiya 24 telekanalına müsahibəsində bu tarixi hadisə ilə bağlı vacib mesajlar verib. Azərbaycanın oyunlar yaxınlaşdıqca bu hadisəni nüfuzdan salma cəhdlərinin daha aydın şahidi olduğunu bildirən dövlət başçısı oxşar münasibəti Soçi Olimpiadasında yaşayan Rusiya ilə paralellər aparıb. Buna cəhd edənlərin öz istəklərinə çatmayacağını bəyan edən prezident sonda bir daha bildirib ki, birinci Avropa oyunları bütün Avropa idmançılarının ümumi bayramına çevriləcək. Azərbaycan был единственным кандидатом на проведение этих игр. И, в общем-то, если бы мы тогда не дали согласие. Азербайджан бу оюнларын кечирилмесине ягана намизад иди. Умметле эгер о заман буна разылыгымызды вермесейдик, ягин ки бу идея оларак калачакты. Мен бу идеяя хемше дестек берен Европа Олимпия комитетинин президенти жанап Патрик Хиккинин мустасна ролуну кететмек истейрем. Бу бизим үчүн бөйүк масулиятиди. Лакин бизди даха бөйүк. Олимпия оюнлары иле мугайсеге келен Европа оюнларын 2 ил ярыма ва хатта daha az müddətə keçirməyə şərəfi gözləyirdi. 6000-dən çox idmançı idmanın 20 növü. Bununla belə Azərbaycan oyunlar yaxınlaşdıqca bu hadisənin nüfuzdan salma cəhdlərinin daha aydın şahid olur. Bu bizdə yalnız təəccüb və heyrət doğurur. Bu nəyə lazımdır? Sanki bu kimisə necə deyərlər cana gətirib ki, Azərbaycan belə oyunları keçirə bilər. Buna görə də hazırda biz Soçi Olimpiada sərəfəsində yaşadığınızın demək olar ki, eynisini yaşayırıq. Nüfuzdan salma, yalan, uydurma, güya bizim xərclərimizlə bağlı tamamilə astronomik rəqəmlər qeyd edilir. Prinsipçi oyunları keçirmək üçün əməliyyat xərclərinə cəmi bir neçə yüz milyon dollar xərclənib. Malik olduğumuz idman obyektlərinin 90% ya tikilmişdi, ya da qərar qəbul edilməzdən əvvəl tikintisinə başlanılmışdı. Yəni biz onları oyunlar üçün tikmirdik. Bakının nəqliyyat infrastrukturu bundan əvvəl də inkişaf etmişdi. Siz bizdə tez-tez olursunuz və bunu görürsünüz. Hazırda belə yalan, nifaq və Çin kampaniyasına məruz qalmışıq. Lakin əsas bu deyil. Əsas odur ki, dostluq və idman bayramı yaradacağımıza əminəm və əsas qonaqlarımız əlbəttə ki, idmançılar olacaq. Biz bu bayramda iştirak etmək istəyən hər kəsi, idmançıları, turistləri, Avropa, MDB ölkələrinin sıravi vətəndaşlarını dəvət edirik. Özünüzü evinizdəki kimi yaxşı mühitdə hiss edin və Rusiya komandasına uğurlar arzulayıram. Fikrimcə, Rusiya bu oyunların əsas favoriti olacaq. Российской команде, думаю, что Россия будет главным фаворитом этих игр. Информационную войну, я думаю, вы переживете, как пережили ее мы и победили на этой Олимпиаде. И вам мы тоже желаем спортивных побед.
Bəli, bütün bu təxribatlar və qara yaxmalara baxmayaraq Avropa oyunları baş tutacaq. Peşəkarların dediyi kimi bu oyunlar həm də Azərbaycanın müstəqilliyinin vacib simvollarından birinə çevriləcək. Gənclər və böyüyən yeni nəsil üçün isə bu oyunlar sözün əsl mənasında idman ruhunun təntənəsinə çevriləcək. Söhbət gənclərdən düşmüşkən. Bildiyiniz kimi bu yarışların yüksək səviyyədə baş tutması üçün gənc nəsil də çox aktiv iş görəcək. Onların iştirakı əsasən könüllü fəaliyyətində özünü göstərəcək. Beləliklə bu oyunlar 20 minə yaxın gəncimiz üçün həyatlarındakı ilk böyük sınaq və gələcək inkişafları üçün ilk böyük addım olacaq. 40 gündən sonra Azərbaycan tarixin ən mötəbər idman yarışını, ilk Avropa oyunlarını qəbul edəcək. Ölkənin beynəlxalq imicinə böyük təsiri olacaq bu oyunlarda dövlət qurumların yaxından iştirakı və verəcəyi töhfə danılmazdır. Oyunların yüksək səviyyədə keçirilməsini istəyən bir ordu da var. Söhbət könüllülər ordusundan gedir. 6000 könüllünün yarışın açılış və bağlanış mərasiminə, qalan 12000-in isə oyunlar zamanı məcazi mənada desək, çiyinlərinə götürəcək yükün ağır olması üçün onlara oyunlar başlayana dək və hətta oyunlar zamanı məşəhərlər keçiriləcək. Daha çox ünsiyyətli zaman hansısa maniyələrin qarşısını almaq, ünsiyyətlərin daha da asanlaşdırmaq, müştərilərin qarşılanması, pozitiv, enerji, güləriz, yardımsevər olmalarını biz burada aşılayırıq. İnsan yorula bilər, amma ki o yorğunluğu biz o cür yanaşmalıyıq ki, yerli insanlarımız, bizim Azərbaycan xalqı eyni zamanda bizə baxıb, bizim FMKİPR-lərə baxıb fərəh hissi duysun. Xaricilər isə komfort hissi duysunlar. Oyunlarda könüllü kimi iştirak etmək üçün ümumilikdə 35 min müraciət olub. Könüllər arasında bir çoxları üçün bu ilk sınaq olacaq. Onlar bu sınaqdan alını açıq keçməklə böyük bir təcrübə də əldə edəcəklər. İlk dəfə olaraq könüllü kimi iştirak edirəm və bununla fəxr duyuram. Çünki yəni ölkəmizə xidmət göstəririk, kömək eləyirik. Qürur hissi duyuram yəni bundan. Azərbaycan yəni belə bir günündə kömək olacağam. Bundan böyük məncə bir qürur hissi duymaq üçün belə bir şey ola bilməz. Bizə bir çox imkanlar verir. Yeni dostlarla münasibət qurmaq, karyera imkanları verir. Mən düşünürəm ki, bu bizim xeyrimiz olacaq. Təəssüf eləyirəm ki, bu ilk könüllü fəaliyyətimdə çəşi bundan əvvəl də olaydı. İlk insanlar, ilk və axarıncı olar bu. Amma tədbirin əhəmiyyəti və vacibliyi nəzərə alınaraq, könüllülər arasında da daha bacarıqlı olanları seçimə aparılıb. Bu seçim mərhələlərini keçənlər əməliyyat komitəsi tərəfindən müəyyən olmuş kriteriyalara uyğun olmalı idi. Müsabə mərhələsində müəyyən kriteriyalar nəzərə alınmaqla dil bilikləri, istək, bacarıq, idman növü və ya hər hansı bir qeyri-yaşayış obyektində işləmək və həmin obyektin evə yaxınlığı və digər uzaqlığı bütün məsələlər müsabə mərhələsində könüllülərlə müzakirə olunurdu və müzakirə əsasında kimlərin hansı bacarıqları və istəkləri üstə düşürsə, biz çalışırıq könüllüləri o məsələyə cəlb edək və onlar artıq təlimlərə dəvət olunur. Birinci ümumi təlimlərə, daha sonra rol və məkan təlimlərində bütün könüllülər mütləq olaraq iştirak edəcəklər. Avropa oyunlarının yüksək səviyyədə keçirilməsi üçün könüllülər hərəkatına demək olar ki, bütün gənclər təşkilatları qoşulub. Onlardan biri də Tələbə Gənclər Təşkilatı İttifaqıdır. Bu ittifaqın sədri Şahin İsmayılov deyir ki, ötən il ölkə boyu 150 min gənc arası aparılan sorğu onların oyunlara öz töhfəsinin vermək istəyi ortaya çıxardı. Bütün ali məktəblərdə tələbələr arasında oyunlarla bağlı təqdimatlar keçirildi. Hazırda təhsil müəssisələrində könüllülərin maraq dairəsi ilə bağlı işçi qrupların fəaliyyət göstərdiyini deyən ittifaq sədri, könüllülər üçün əmək kitab funksiyasını əvəzləyəcək könüllü pasportunun paylanılacağını da söylədi. O ki, qaldı bu beynəlxalq əhəmiyyətli oyunların könüllülərə hansı fayda verəcəyinə, bu bir mənalıdır. Oyunlar onların gələcək karyerası üçün ciddi məktəb rolunu oynayacaq. Onların hər birinə əhəmiyyətli səviyyədə töhfə verəcək. Bu oyunlarda həmçinin onların sertifikatlaşdırma prosesi, yaxşı bir könüllü bazası formalaşacaq, həmin ən yaxşıları seçilib müxtəlif orqanlara cəlb olunması, beynəlxalq könüllü proqramlarına stimullaşdırılması prosesləri gələcəkdir. Burada aldığı sertifikat beynəlxalq sertifikat olacaq. Nəinki Azərbaycanda, özümdən dünyanın bir sıra ölkələrində tanınacaq. Eyni zamanda bizim onlara veriləcəyimiz könüllü pasportda həmçinin yəni orada olan o rəsmi sənəd ştamp olandan sonra orada da qeyd etdiyim kimi kirdilər həm Azərbaycanda, həm İngilisində. Dünyanın istənilən nöqtəsi bunun fəaliyyəti əmək fəaliyyəti kimi tanınacaq və artıq onun əlavə bonusların yığılmasına dəyərli bir gətirib çıxaracaq. Könüllülərin təlimlərin hələ fevraldan başlandığını deyər. Oyunların təşkilat komitəsinin üzvü, könüllülərlə iş üzrə məsul Fərhad Acıyev isə hazırda idman qurğuları da daxil olmaqla ən müxtəlif yerlərdə təlimlərin aparıldığını bildirdi. Ümumi məlumatlara yanaşı təlimlər həmçinin spesifik idman növləri, oyunların keçiriləcək yerləri, obyektləri, xarici dil bilgisi, komandada işləmək bacarığı kimi vacib qabiliyyətləri əhatə edir. Bir sözlə ilk peşəkar imtahanlarını gənclərimiz məhz bu ilk Avropa oyunlarında
könüllü kimi fəaliyyət göstərməklə verəcəklər. Elə insan var, gəlir, sonra onun valideynləri də gəlib, qoşulurlar ki, onlar da istəyirlər ki, işləri bitdikdən sonra tam gəlib, könüllü kimi iştirak eləsinlər. Xaricdən bizə çoxlu müraciət var. Təxminən 80 ölkəyə yaxın vətəndaş, ölkənin vətəndaşı könüllü kimi iştirak eləmək istəyir. Bu, Avropa oyunlarında könüllü olmaq, bu bir tarixin bir iştirakçısı olmaqdır. Məncə bundan böyük amallı insan üçün ola bilməz. Çünki illər ötəcək, amma bu insanlar deyəcəklər ki, mən ilk Avropa oyunlarının könüllüsü olmuşam. Məncə bu çox böyük şərəf hissi verir hər bir Azərbaycan vətəndaşına. Bu yarışlarda iştirak edən könüllülər həm də öz vətəndaşlıq borclarını layiqincə yerinə yetirmiş olacaqlar. Çünki bu oyunların yüksək səviyyədə baş tutması hər bir vətəndaşımızın gərgin əməyi və səyi nəticəsində mümkün olacaq. İsmail Vətəliyev, Əvəz Acıyev, Seydir Eyvazov, Ərəfdə. Anti-Azərbaycan kampaniyasının arxasında dayanan erməni lobbisi və onun əsas havadarı John Kerry erməniləri niyə dəstəkləyir? Proseslər son nəticədə rəsmi Vaşinqtonun arzulamadığı ssenarilərə inkişaf eləyə bilər. Beynəlxalq təşkilatların nümayəndəliklərinə və digər qurumlara göndərilməlidir və onlar səhv yolda çəkindirilməyə çalışılmalıdır. İnanılmaz polis zorakılığı və öldürülən qara dərililər. Ferguson'dan sonra bu dəfə Baltimore. Həbs olunan 620-dən çox insan və acı həqiqəti ilə barışmalı olan Amerika. Və nəhayət maraqlı və qeyri-adi hobbilər. Heç kimin də hobbisinə bənzəmir. Məhz həmin insanlardan və onların hobbilərindən danışacaq. Ola bilsin ki, atamdan qalan bir həvəsdir. Artıq hobbidən daha çox yaşayış tərzinə dönüb. Bu hobbilərin sahibləri bizdən nə ilə fərqlənir? Bu insanların beynində odur ki, var olanlardan ayrılmaq onlara acı gəlir. Biz Bakı 2015 ilk Avropa oyunlarından danışdıq, amma təəssüflə də onu da bildirməliyik ki, biz kənardan Azərbaycanda keçiriləcək bu Avropa oyunlarla bağlı qarayaxma kampaniyasının aparılmasında şahid oluruq. Bu həftə bu kampaniyanın Birləşmiş Ştatların dövlət katibi John Kerry'nin kongresdəki ofisindən idarə olunması barədə mətbuatda ciddi faktlar ortaya qoyuldu. Bu əsnada ilk olaraq John Kerry'nin niyə anti-Azərbaycan kampaniyasının arxasında dayandığı sualını cavablandırmaq lazımdır. Əslində, onun bir siyasətçi kimi keçdiyi yol və sərgilədiyi mövqi bu suala əsl cavabdır. Bu şəxs hər zaman ədalətin deyil, ədalətsizliyin, erməni yalanlarının və Ermənistanın işğalçılıq siyasətinin yanında olmuş bir şəxsdir. John Kerry azadlığa dəstək aktına 1992-ci ilə edilən 907-ci düzəlişin müəllifidir. Məhz bu şəxsin sayəsində Azərbaycana edilən yardımlar uzun müddət saxlanılıb və Ermənistanla yanaşı işğal olunan Qarabağdakı separatçılara yardımlar edilib. Hazırda dondurulmuş olsa da 907-ci düzəliş istənilən zaman təzyiq kimi onların əllərində bir vasitədir. Bundan başqa, John Kerry Senatda erməni dəstək qrupunun üzvüdür. Xarici Əlaqələr Komitəsinin sədri kimi dəfələrlə ermənilərin maraqlarına cavab verən mövqü nümayiş etdirir. O, Senatda Ermənistan üçün daimi ticarət tərəfdaşı statusunu nəzərə tutan 1557 sayılı layihənin də müəllifidir. Üstəlik, Kerry 2004-cü ildə uydurma erməni soyqırımının bütün dünyada tanınması üçün dövlət başçılarına müraciət edib. Yaxşı, biz bu ermənipərəst dövlət katibindən və onun ofisindən ümumiyyətlə necə ədalət gözləyə bilərik? Birləşmiş Ştatların Azərbaycana qarşı bu siyasəti ona gətirib çıxara bilər ki, proseslər son nəticədə rəsmi Vaşinqtonun arzulamadığı ssenarilərə inkişaf eləyə bilər. Bu, Birləşmiş Ştatların öz xarici siyasət istiqamətlərinə və eyni zamanda ABŞ-ın özünün milli dövlətçilik maraqlarının ziddinə olan proses kimi nəticələnə bilər. Sərhədi açmırsınsa, Ermənistanla münasibətləri normallaşdırmırsansa, Rusiya əleyhinə cəbhədə yer almırsansa, Ukrayna ittifaqında bizimlə bərabər deyilsənsə, İranla vaxtı ilə münasibətlərə görə cəbhə açmamsansa, sən mütləq cəzalandırılacaqsan. Bunun adını isə demokratik standartlara uyğun olmadığın üçün səni cəzalandıracaq formasında dilə gətirirlər. Bir çox qeyri-hökumət təşkilatları və qurumlar Azərbaycanın daxili işlərinə qarışırlar. Həmin sənədlər Azərbaycanın bütün kütləvi informasiya vasitələrində yayılmalıdır, həm elektron, həm yazılı. Eyni zamanda ölkəmizdəki nümayəndəliklərə,
beynəlxalq təşkilatların nümayəndəliklərinə və digər qurumlara göndərilməlidir və onlar səhv yoldan çəkindirilməyə çalışılmalıdır. Bu danılmaz bir faktor ki, Birləşmiş Ştatlar dünyada özünü demokrasiyanın beşiği, bayraqdarı hesab edir və dünya ölkələrinə demokrasiya, insan haqları dərsi keçmək istəyir. Amma burada məşhur fransız sərkərdə Napoleon Bonapartın kimin hansı məsələdə ciddi problemi varsa, ən çox ondan danışır deyimi yada düşür. Həqiqətən, bugün Amerika qədər demokrasiyadan danışan ikinci dövlət tapmaq mümkün deyil. Baltimore hadisələrinə nəzər yetirəndə isə görürsən ki, Amerikada hər şey sənəddə mövcuddur və əslində Amerika əhalisinin 64%-ni təşkil edən, belə deyək, ağlar real hüquqların daşıyıcılarıdırlar. Qalan əhali isə heç bir hüquqa malik deyil. Baltimore'da baş verənlər həm də göstərdi ki, Birləşmiş Ştatlarda polisin qara dərili insanlarla davranışı inanmazsınız. Cəngəllik qanunları ilə tənzimlənir. Birləşmiş Ştatlar öz tarixinin ən gərgin günlərindən birini yaşayır. Artıq polis zorakılığı ölkənin ən prioritet mövzularından birinə çevrilib. Birləşmiş Ştatlarda polisin hamının gözü qarşısında qara dərilliyə qarşı zorakılığı ölkədə kütləvi etiraz aksiyalarına yol açıb. Polisin fiziki xəsarət yetirdiyi gəncin ölməsi qara dərili insanların Baltimore'da kütləvi etiraz aksiyalarına səbəb olub. Şəhərdə Milli Qvardiyanın əskərləri keşik çəkir, komendant saatı hökm sürür. Birləşmiş Ştatlar Prezidenti Barack Obama Baltimore şəhərində zorakılıqlar törədilməsinə görə məsuliyyət daşıyanların cinayətkar hesab olunacağını bildirib. Xatırladaq ki, ixtişaçlar bu ayın əvvəli polis tərəfindən həbs edildikdən sonra ölən 25 yaşlı afroamerikalı Freddie Gray'in dəfn mərasiminin ardınca başlayıb. Etirazçıların şəhəri talan etməsi nəticəsində Baltimore'da qadağan saatı tətbiq edilib. Maryland ştatının merinin fövqəladə vəziyyət elan etməsindən sonra Milli Qvardiyanın əsgərləri Baltimore şəhərinə göndərilib. Bu ayın əvvəli aldığı xəsarətdən həbsxanada vəfat edən afroamerikalının dəfninin ardınca bazar ertəsi Maryland ştatının Baltimore şəhərində zorakı küçə nümayişləri başlayıb. 25 yaşlı Gray'in dəfnindən sonra Baltimore'da yaranan ixtişaş üzündən Maryland qubernatoru şəhərdə fövqəladə vəziyyət elan edərək hərbçiləri səfərbər edib. Gray'in ölümü ilə bağlı aksiyalar Birləşmiş Ştatlarda polisin azlıqlarla rəftarına etiraz olaraq keçirilən nümayişlər sırasında ən yenisidir. Xatırladaq ki, aprelin 12-sində həbs edilmiş Gray onurğa sütununa dəyən zədə nəticəsində keçinib. Rəsmilər onun polis maşınında getdiyi zaman təhlükəsizlik kəməri taxmadığı üçün zədə aldığını deyirlər. Hadisə ilə bağlı istintaq davam etdiyi üçün 6 Baltimore polis zabiti ödənişli inzibati məzuniyyətə göndərilib. Bundan əlavə Birləşmiş Ştatlar Ədliyyə Departamenti də hadisəni ciddi araşdırır. Bu arada dünyanın aparıcı kütləvi informasiya vasitələri baş verən insidenti geniş şəkildə işıqlandırıblar. Onların qənaətinə görə baş verənlər Birləşmiş Ştatların imicinə ciddi zərbədir və insident zamanı əhalinin həddən artıq zorakılığa qaçması problemin ciddiliyindən xəbər verir. Bir sözlə, Baltimore'da yaşananların Birləşmiş Ştatlar rəhbərliyi üçün ciddi siqnal olduğu bildirilir. Media həmin ərazilərdə əhalinin yaşayış səviyyəsinin pis olduğunu qabardır. Üstəlik etiraz edən afroamerikalılar Gray'i Birləşmiş Ştatlarda polis özbaşınalığının növbəti qurbanı hesab edirlər. İlk növbədə bəlli oldu ki, Birləşmiş Ştatların hakimiyyət orqanları Fergusonda baş verənlərdən nəticə çıxarmayıblar. Münaqişənin mexanizmi dəyişməz olaraq qaldı və Birləşmiş Ştatlar xəritəsində istənilən anı qeyri-sabitlik ocaqları yenidən yarana bilər. İkincisi, Baltimore'da hadisələr prezident seçkiləri ərəfəsində yaşanır. Bu da seçki prosesinin gərgin keçəcəyindən xəbər verir. Ekspertlərin gəldiyi qənaət bundan ibarətdir ki, narahatçılıq Birləşmiş Ştatları etnik və dini mövzuda geniş diskussiyalara gətirib çıxara bilər. Gəlinən qənaət budur ki, bu hadisə həm də qərb demokratiyasının iç üzünü və konkret olaraq söz gedən ölkədə insan hüquqlarının təminatdan məhəl qoyulmadığını üzə çıxarıb. Çünki hər iki halda zorakılığa məruz qalan şəxslər əllərini yuxarı qaldırsalar da, polis buna məhəl qoymayıb və onlara ölümcül zərbə indirib. Bu hadisə bir tərəfdən insanın yaşama hüququnun əlindən alınması, digər tərəfdən isə nə qədər qəribə səslənsə də, Birləşmiş Ştatlarda demokratik dəyərlərə olan sayğısızlığın və irqçiliyin baş alıb getməsinin təzahürüdür. Qətildən sonrakı hadisələr də Birləşmiş Ştatlarda irqi ayrı-seçkiliyi, polis özbaşınalığını, vətəndaşların sərbəst toplaşma, söz və məlumat azadlığı kimi fundamental hüquqlarının pozulduğunu açıq nümayiş etdirdi. All day,
Belə ki, hər iki halda bu hadisəyə haqlı olaraq etiraz edənlərin dağıdılması üçün Milli Qvardiya yeridildi. Komendant saatı elan oldu. Etirazçılara qarşı polis dəyənəyindən, gözyaşardıcı qazdan, su şırnağından, rezin güllələrdən və digər xüsusi vasitələrdən istifadə olundu. Ən azından baş verən hadisələrdən sonra bütün dünya gördü ki, Birləşmiş Ştatların demokratiya adı altında digər ölkələrə olan münasibəti əslində öz maraqlarını təmin etməkdən, başqalarının işinə qarışmaqdan, sabit cəmiyyətləri qarışdırmaq niyyətindən başqa bir şey deyil. Və nəhayət maraqlı və qeyri-adi hobbilər. Heç kimin də hobbisinə bənzəmir. Məhz həmin insanlardan və onların hobbilərinə danışacağım. Ola bilsin ki, atamdan qalan bir həvəsdir. Artıq hobbidən daha çox yaşayış tərzinə dönüb. Bu hobbilərin sahibləri bizdən nə ilə fərqlənir? Bu insanların beynində odur ki, var olanlardan ayrılmaq onlara acı gəlir. Və anonsumuzdan da gördüyünüz kimi sonda sizə sadə insanlardan danışmaq istəyirəm. Hansılar ki, sadə olsalar da onların zövqləri və hobbiləri mürəkkəb və maraqlıdır. Bəzən biz onları başa düşmürük. Onları başqa planetdən gələn insan kimi qəbul edirik. Amma məsələnin əsas səbəbi odur ki, onların bu davranışının arxasında əslində sadəcə digər insanlardan fərqlənmək istəyi dayanıb. Səmim deyim, məhz bu fərqli hobbi sahiblərinin sayəsində bizim dünyamız biraz da könül açan və rəngarəng olur. Hobbi, insanların normal yaşantıları zamanı zövq aldıqları, başqa sözlə, hər gün görmək məcburiyyətində olduğu işlərdən kənarda zövq üçün gördükləri, əyləncəli, huzur, rahatlıq gətirən fəaliyyətlərdir. Adətən insanların hobbiləri bir-birinə bənziyir. Məsələn, elə adam var ki, onun hobbisi balıq tutmaqdır. Elə adam da var ki, onun hobbisi idman etməkdir. Əksər insanlar üçün hobbi musiqi dinləməkdir. Amma elə insanlar da var ki, onların hobbisi tam fərqlidir və maraqlıdır. Heç kimin də hobbisinə bənzəmir. Məhz həmin insanlardan və onların hobbilərinə danışacaq. Hobbi insanların həyatına bir növ rəng qatır. Bununla bərabər, pozitiv duyğular yaradır. Hobbilər hətta insanın özünü tanımasına da şərait yaradır. Özünü ifadə etmə şansı verir. Araşdırmalar göstərir ki, hobbi sahibi olmayan insanların çoxu olanlarla müqayisədə özlərini qəmgin, kefsiz, bir qədər narahat hiss edirlər. Psixoloqların fikrincə, insanın hobbisinə görə xarakterini, necə bir insan olduğunu müəyyən etmək olar. Elə insan var ki, bütün bu hobbilərini antik əşyaları toplamaqdan ibarətdir. Bu insanların beynində odur ki, var olanlardan ayrılmaq onlara acı gəlir. Keçmişdən ayrılmaq onlara acı gəlir. Ona görə də onlar antik əşyaları toplayırlar. İnsanlar var, onlara Messi xəstəliyi deyirlər. Evdə nə var, artıq onları tullamaq olmaz. Əgər onları tullasalar, özlərini çox bərbat hiss edəcəklər. Günbəgün gözəlləşən paytaxt Bakıda istənilən xarici ölkənin istehsalı olan maşını görmək mümkündür. İş o yerə satıb ki, şəhərdə Sovet istehsalı olan maşın görəndə təəccüblənirik. Amma müsahibim əlinin Sovet istehsalı olan Zaporojets və Zim maşını var. O bu maşınları sürmək üçün yox, retro maşınlar həvəskarı olduğu üçün alıb saxlayır. Müsahibim deyir ki, mən bu maşınları heç bir baxılı maşına dəyişmərəm. Mənim atamın da belə bir İki oyuna bir avtomaşın olub. Ola bilsin ki, atamdan qalan bir həvəsdir. Bundan başqa bir Zim avtomobilim də var. Bunları alanda, yəni, restorasiya olunmalı maşınlar idi də. Almışam, özüm, bunları hamısını özüm yığmışam demək olar ki. 99%-ını özüm yığmışam bu maşınlara. Bu maşınları yüksək pul təklif edib almaq istəyənlər də az deyil. Amma əlinin hobbisi retro maşınlar olduğu üçün satmaq istəmir. Çox var, hələ fikrim yoxdur satmağa. Təzə yığmışam onu, haradasa bir ay olar maşın təmiz yığılıb qutarıbdır. Belə maşınları olan azdır köynəmə, ona görə də biz bir-birimizi tanıyırıq da. Kiməsə zapças lazım olar, indi veririk, dəyişirik, eləyirik. Yəqin ki, əksər insanlar divarda çəkilən bu cür şəkillər
yazılan yazılarla rastlaşıblar. Amma çox nadir hallarda bunun kimin tərəfinə çəkildiyini, yazıldığının maraqlanırıq və fərqinə varırıq. Amma süqətimin növbəti qəhrəmanları isə məhz bunu çəkən, bunu yazan həmin insanlardır və onlar bunun bir xob olduğunu deyirlər. Onlar komanda şəklində fəaliyyət göstərən bir qrup gəncdir. Komandanın üzvü Afsa deyir ki, hər sənətdə olduğu kimi qrafiti sənətində də müxtəlif çətinliklərə rast gəlinir. Bu, küçə sənətinin bir qolu sayılır. Bu, həyat tərzidir. Elə insanlar var ki, onlar üçün küçə sözü avaralıqdan başqa heç nə ifadə etmir. Bu, bizim elə bil ki, yaşayış stilimizdir. Artıq hobbidən daha çox yaşayış tərzinə dönüb. Ümumiyyə mədəniyyətin bir forması olan küçə sənəti, qrafiti. Və artıq komandamız bu işdə bir 4-5 il arası artıq bunun məşğuluq. Demək olar ki, şəhərin çox, işlərin çoxsu bizim işlərimizdəndir. Müsahiblərim deyir ki, işə əsasən gecə saatlarına başlayırlar. İnsanlar gecə yatanda onlar şəhəri bəzəyirlər. Komandanın məqsədi bu sənəti inkişaf etdirməkdir. Мы не ограничиваемся только этими стенами. Biz təkcə burada çəkmirik. Çalışırıq paytaxtın kənar küçələrində divarları bəzəyərək onlara yeni həyat verək. Tez-tez idman və gənclər günlərinə həsr olunan dövlət tədbirlərində iştirak edərək sübut edirik ki, biz varıq və bu sənət yaşayırıq. İldən ilə bizim ad yüksəlir və çalışırıq ki, bizə diqqət artsın. Beyni ən çox yoran vəziyyət monoton həyat, davamlı olaraq eyni şeylər etməkdir. Çünki davamlı olaraq eyni şeylər edəndə beyində həmişə eyni cür hüceyrələr işləyir. Bu qrup hüceyrələr də bir müddət sonra yorulur. Buna görə də insanın həyatı nə qədər rənglidirsə, nə qədər fərqli məşğuliyyətləri və xobbiləri varsa, beyni də o qədər dincəlmiş olur. Xobbisi olmayanın fobiyası olar deyirlər. Odur ki, xobbiniz olsun ki, həyatınız maraqlı və mənalı olsun. Mürvət Salikoğlu, Selilbi Eyvazov, Elgün Ümmətov xüsusi olaraq hər həftə üçün. Bəli, Mürvətin bu pozitiv materialı ilə biz buraxılışımızı yekunlaşdırırıq. Həqiqətən də fərqlilik gözəllikdir. Növbəti həftə eyni vaxtda, hər həftədə bizi gözləyin. Sağ olun, salamat qalın.